Bugün sabah saatlarında Kəlbəcər rayonunun Susuzluq kəndi istiqamətində peşə borcunu yerinə yetirərkən mina partlaması nəticəsində həlak olan Azərbaycan televiziyasının operatoru Siraj Abuşov və Azərtacın əməkdaşı Məhərrəm İbrahimovun nəşri Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyinin Gəncə şəhər şöbəsində müayinə edildikdən sonra bir neçə saat sonra Bakı şəhərinə yola salınacaq. Oxuac xəbər verir ki, həmçinin hadisə zamanı şəhid olan Susuzluq kəndi icra nümayəndəsinin müavini Əliyev Arif Ağalaroğlunun nəşri Göygöl rayonundakı evinə aparılacaq və sabah dəfn olunacaq. Məlumat üçün bildirək ki, hazırda Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyinin Gəncə şəhər şöbəsinin qarşısında şəhər icra hakimiyyəti rəsmiləri, Kəlbəcər rayon icra hakimiyyəti rəsmi və prokurorluq əməkdaşları gözləyir. Vəfat edən şəxslər bir neçə saat sonra Bakı şəhəri və Göygöl rayonuna aparılacaq.